Leyla və Arif Yunusların məhkəməsində iştirak etmək istəyənlər yenə qapı arxasında qalıb. İyul 28-də Bakı Ağır Cinayətlər Məhkəməsində Leyla və Arif Yunusların işi üzrə proses davam edib. Zala yalnız bir saat əvvəldən gələn ABŞ səfirliyi nümayəndələri və bir neçə jurnalist keçə bilib. Proses başlayan kimi bu duruma Leyla Yunus da etiraz edib. Bildirib ki, zal onun heç tanımadığı şəxslər və məhkəmə işçiləri ilə doldurulub. Məhkəməni izləyən jurnalist tapdıq Fərhad oğlu deyir, proses zamanı ifadə verən Adilə Manafova vəkillərin suallarını cavablandırıb. Qafqazda, ön Qafqazda o cəmiyyətin ilkin fəaliyyətində Leyla xanım iştirakı olub. Adilə xanım, bizim təşkilatda dəqiq vəzifə bölgüsü var idi. O zamanlar Ermənistan nümayəndələrlə bizim əlaqələrimiz var idi. O zamanlar Leyla xanım Dağlıq Qarabağ probleminin həllində böyük işlər görmüşdür. Elçin Qarabağ, Dağlıq Qarabağ məsələsi ilə Leylanın missiyası, vəzifəsi nə idi? Adilə, o arqumentli dəqiq faktlar göstərirdi. Azərbaycan ərazilərinin işğalı, bölünməsi ilə bağlı faktlar deyirdi. Ermənilər Leyla xanımın arqumentləri qarşısında heç bir cavab verə bilmirdilər. Prokuror bu zaman mani olur. Fərid Nağıyev. Növbəti proses avqustun 3-ünə təyin olunur. Birinci hazırlıq iclası iyulun 15-də keçirilmişdi. Həmin iclasda Leyla Yunus təcridxanada məruz qaldığı işgəncələrdən danışıb. Əri Arif Yunusun başında şiş yarandığını, tibbi müalicəyə ehtiyacı olduğunu söyləyib. Leyla Yunus ötən il iyulun 30-da, həyat yoldaşı Arif Yunus isə avqustun 5-də həbs olunub. Onlar dələduzluq, qanunsuz sahibkarlıq, vergidən yayınma və sənədlərin saxtalaşdırılmasında ittiham olunurlar. Onlara qarşı dövlətə xəyanət ittihamı isə ayrıca icraata götürülüb. Amnesty International təşkilatı onları vicdan məhbusu kimi tanıyıb.